Yəni biz açmırıq yox. Bəli, yəni müxtəlif, yəni imkanlar yaratmırsınız ki, yəni o, yəni həmin o o nəsil nümayəndələri ya milli komandaya qədər yüksəlsinlər, yəni davamlı şəkildə onlar haqqında mətbuatda açıqlamalar. Bilirsiniz, başa düşdüm sualayım. Sual bu yaxşı sualdır, amma gəl indi baxaq ki, axır 8-9 ili, 8-9, 10 ili cavanlar işləyirlər. Biz də deyəmiş o dallarında. Mən buna belə bir söz var. Yığma komandanın axırıncı illərini gətirək. 17, 18, 19, 21. Kim işdir? Cavan uşaqlar işdir. Dalında biz deyəmişik, biz gedirik. Səhv dələdilər, biz deyirik ki, eybi yox, səhv düzəldərsə. Bu yığmadır. O yığmada səhv ələbi olmaz. Klublara bizim ixtiyarımız yoxdur. Çünki klublar öz rəhbərləri, prezidentləri var, özləri ayrıdırlar. Onun söhbəti yox. Yəni sağ olsunlar, hörmətlə bizi olaraq deyəndə ki, biz siri gələk, baxaq, görək, qəbul edirlər. Onun söhbəti yoxdur. Amma cavanlara, naburu bir cavanların dalında həmişə deyirik ki, bu yazmışıq ki, bizdə indi bilirsiniz də A və Pro kateqoriya məşqçilər çoxdur, maşallah. Cavan uşaqlardır, iş yoxdur. İş yoxdur. Bəli, iş yoxdur, açıqdır, amma ona görə biz bunu vermişik yuxarıya ki, bu həmin bu kimin prosu, ağası varsa, bunlar üçün iş şəraiti yaradır. Biz iş vermirik, bizim səlahiyyətimiz yoxdur. Bacarırsın məni. Təklif verirsin. Əlbəttə, biz bəri ki, tövsiyə verir ki, bunlar işləməlidir, vermişik hamısın üçün. Rəhbərlikdədir. Bu rəhbərliyi də fikirləşir ki, klublar olsun ki, bunlar işləsinlər də. Onun söhbəti də, klub olmayanda bunlar da işləyəcək. Yoxdur, valla da. Yəni, bəziləri, məsələn, bəziləri yəni yığmada 17-də, 18-də, məsələn, deyirlər ki, yox, mən o səviyyədə döyürəm. Ola bilər indi, mən gəndirəm, mən onlara şey eləmirəm. Amma hal-hazırda gəndirəm ki, bu cavan məşqçilər istəklidirlər, mənə çox sevindirir. Və bir də ki, istəyirlər ki, uğur olsun. Bu da əladır. Amma gənd edirəm ki, əsas odur ki, gənd edirəm, əsas özlərində çalışmalıdırlar. Bəli, çalışmalıdırlar ki, tez bir zəb. Biz indiki halda o SSRİ dönümündə belə bir şuar var ki, 5 illik planı 3 ilə vermək lazımdır. Həmin o şuarla biz işləm. Amma ağıl da, biz həm bilirsən, biz ağlımızı itirməməliyik. İnan, biz ağlımızı itirsək, çox həngamələr çıxar. Ona görə də ağılla, hər şey ağılla görmək. Bir də ki, reallığa baxmaq lazımdır. Reallıq da nədən ibarətdir? Bir milli komandalar, aşağı yaş qrupları üzrə milli komandalara təyinatları da növbət, bəziləri növbət dəfə təsdiq olundu, yəni eyni yerdə qaldı. Bildik, 16 yaş, 17 yaş, 18 yaş, indi çoxlarını tanıyırıq. Onlar da elə futbol veteranları olublar vaxtı ikən. Yəni sizdən 2000-ci illərdə, belə deyək də, futbol həyatları olub, peşəkar səviyyədə. Amma 19-21 yaşlılar var ki, yəni həqiqətən 21 yaşlılardan ibarət yığma komanda barəsində danışarkən millini qoyuruq kənara. Yəni, həqiqətən mən şəxsən bir futbol jurnalisti kənara qoyuram. Bir azarkeş kimi, yəni həqiqətən utanıram da. Yəni o, çünki biz bilirik ki, o 21 yaşlılar sabahsı gün bizim əsas heyət üzvlərinə çevirir. Əsas yığmanın şərəfini qoruyacaqlar. Ümumiyyətlə, yəni, bəli. Bu məşqçi ilə niyə yenidən saxlanıldı olar? Sizin bununla bağlı təklifiniz nə olmuşdu məsələn? Kontraktı var idi onun, kontraktı var idi onun. Bir də ki, oyunları var idi. Mən elə başa düşürəm ki, ancaq ona görə saxladılar, oyuna görə. Böyüsən məni. Amma hal-hazırda biz istərdik ki, yerli məşqçilər işləsin. Yəni, bilirsiniz, xarici məşqçi gətirəndə o demək deyil ki, bu 3 il, 4 il işlədi, çıxıb getdi, qutardı, getdi. Mən bunu əvvəl də demişəm ki, Fox-un vaxtında demişəm ki, mənim düşüncəm o idi ki, ola bilər ki, valla Fox işləyəndə hansısa biz məşqçi, cavan məşqçi fikirləşir ki, 2 ildən, 3 ildən sonra bu baş məşqçi işləyə bilər. O Fox-un yanında
işlərimi təcrübə qazanmalıdır və Fox'a bildirməlidirlər. O öz bildirməlidirlər ki, kontraktında belə bir bənd var ki, yerli məşçilərlə fikir verməlisən, onları gəlməsən, sən gedəndən sonra ardıcılığımız olsun da. Ardıcılıq olmayan yerdə, bak, fikir verin, Torres gəldi, biraz işlədi, getdi. Sonra Fox gəldi, ən çoxu Fox işlədi, səhv eləmdir, 6-7 il işlədi. Bəli, Fox işlədi. Bak, onun çəhəsi, sonra getdi bu başqalar, yəni... Gələn bilirsiniz, tövbə verməlidir də, belə deyək. Söhbət ondan geçir, bizdə ardıcılıq olmadı. Vay sən mənə, ardıcılıq olmadı ona görə. Amma Fox'un vaxtında klublar bu çox yaxşı vəziyyətdə idilər. Mübarizə 5-6 klub birinci yerində mübarizə aparırdı, oyunlar necə gedirdi. Anşlaq idi bu Lənkəranda, Bakıda, Qəbələnin özündə. Yəni, əsasən bölgələrdə dəhşət anşlaq idi. Mən deyirəm ki, məşqimdə, bu Lənkəranda mənim məşqimə 2000 adam gəlirdi. İnanırsınız, mən məcbur olurdum. O, kim indi bilir, bu Lənkəranın stadionun daxili içində də meydança var. Orada məşqəliydi. Mən də orada çox vaxt eləmirdim cəmaata görə. Çünki orada ayaq üstə dayanırdılar. Əsas bir meydan eləyim ki, onlar da qoyur. İstirahat eləsinlər, yəni əziyyət çəkiblər. Yəni, adətən mənim düşüncəm odur ki, biz azarkeş üçün oynayırıq. Onu azarkeşi saymalısın, hörmət eləməlisin, onu sevməlisən. Onun söhbəti gedir burada. Yəni, var idi, hindi isə əlinçi yoxdur. Bəli, cəməm. Bölgələrimiz, məsələn, yüksək liqada oynayır, gör. Deyirsiniz, bu niyə pandemiyada aləmi vurub, gör, hara geyib çıxarıb, yəni onun sayəsində ola bilər ki, cəmaa, amma hal-hazırda, mənə başa düşürəm ki, Azərbaycan xalqı futbolumuzu çox istəyir. Yox, həddindən artıq çox istəyir. Həddindən artıq çox istəyir, inanın mənə. Çünki mən özüm şahid olmuşam, görmüşəm də. Amma onun üçün də ona rezultat lazımdır, yəni nəticə lazımdır, verimi ürəklə vermək lazımdır. Bu gedir söhbət. Son sualımı verəcəm sizə. Məşqçilik dönəminizdə ilk 3 pilləyə adını yazacağınız futbolçular, məsələn, kimlər olardı? Bugünkü gündə seçsəniz. Yəni, çünki istədiyinizi almışsınız həmin o futbolçulardan. Çox mənə sualdır. Yəni, mənim üçün maraqlıdır. Yəni, yerli də ola bilər, legioner də ola bilər. Yox, legioner də var idi. Amma yerli əsas, bəli, ilk 3 pilləyə. Yəni, fərq etməz 1-2-3, amma 3 nəfərin adını. Ki, istədiyinizi almışsınız ondan. Yox, istədiyimi almışam deyəndə... Yəni, meydanda da təbii ki. Başa düşürəm. Başa düşürəm. Mən həl başa düşürəm ki, axır, mən sayıram, 2004-dən sayıram. Bəli, 2004-dən. Mən başa düşürəm. Burada mən deyərim ki, Mahmud, Rəşad, Zaur Tağızadı. Yəni, üçündən. Mahmud, Qurbanov. Mən heyfsilərəm ki, Zaur tez qutardı. Aha. Çünki onun beyli biraz ağrıydı, onu mən ələm bu neftçidə işləyəndə. Amma oynaya bilərdi ələ. Onun imkanı da, gücü də var idi. Oynan, nəsə onu nəsə tez qutardı o. Mənə başa düşürüm. Çünki o elə çox xeyri verə bilər. Yığmada da çox yüksək səviyyədə oynayırdı. Onu maraqlıdır yer. Bəs legioner də təbii ki, çox olur. Yox, legioner müəllim şeydir. Mən sizə bir şey deyim. Mən legionerə başqa gözlə baxıram. Bayırsə məni... Legioner birinci pula gəlir. Aydın məsələ. Gəlmir asıl danışır. Reallıq. Əlbəttə. Təhsil hələ, məsələn, legioner var ki, gəlir burada, hələ istir burada da qalsın. O başqa məsələ. Amma o legioneri mən özüm də, məsələn, bu legioner dəvət eləyəndə, həm Neftçidə işləyəndə, həm Xəzər Lənkəranda işləyəndə, mən keyfiyyətinə görə legioneri dəvət eləmişəm. Az olsun, keyfiyyətdə olsun. Məsələn, mən Neftçi ilə çempion onda oldum, MDM turnunda qalib, bir dəvə ikinci yerdə, bir dəvə də utduq, məsələn, ərmənləri utduq, Bünyəki utduq.
heyətdə 3 ya 4 legioner oynayırdı, səhv eləmirəmsə. Qalan hamısı bu yerli uşaqlar idi. Həmin şeydə Lənkəranda vardı. Boya üstə məni. Keyfiyyətli idilər onlar. Amma indiki hal-hazırda mən baxıram klublara, 10-12 nəfər legioner var. Axı, 12 nəfər legioner nəyə lazımdır? Boya üstə məni... Yəni... Sən ondan nəsə almalısan, yox, faydalı işləsən. Əgər o legioner, o yenə. Sənin ildə 30 oyunun varsa, məsələn 28 oyun, 30 oyunun varsa belə deyək də. O legioner 30 oyundan oynayır 12 oyunu. O sənə bu lazımdır, xeyr, yox. Yox. Legioner sözü o mənadadır ki, o lider kimi olmalıdır və ondan yerli cavan yerli uşaqlar öyrənsinlər. Bax, söhbət ondan gedir. Mən bu şeylə prizma ilə həmişə işləmişəm. Həmişə bu legioner idi. Məndə çox legioner olmayıb. Həddindən artıq olmayıb çox. Aha. 4 uzağı 5 nəfər patologi. Yəni hansı mənada o oynamaq barəsində. Gəlsin otursun mənim yanımda. Niyə? Bəli, dərin təşəkkürümüzü bildirik sizə. Sağ olun. Həsən müəllim, çox sağ olun, vaxt ayırdınız, gəldiniz. Əlavə tamaşaçılara, azarkeşlərə deyəcəyiniz. Yəni də qabaqdan gələn bayramımız, yəni Azərbaycanın, Dünya Azərbaycanlarının bayramı təbrik edirik və təzə ilini təbrik edirik. Həmişə mən bir sözü həmişə deyirəm ki, ilk öncə xalqımıza can sağlığı bəli, və bol ruzi. Çünki xalqımız layiqdir. Cənab prezidentimizdən bir yerdə. Çünki müharibə bir daha göstərdi ki, Azərbaycan xalqı birdir, böyük bir yumruqdur və hələnçi vurur ki, bir də o düşmən ayılmır. Nakaltdan, nakaltdan sonra. Çox sağ olun, minnətdarıq. Bəli, hörmətli tamaşaçılar, futbol söhbəti verilişinin ilin son buraxılışı sizə təqdim etdik. İnşallah yeni ildə görüşmək ümidi ilə və bir daha sonunda qeyd etmək istəyirəm ki, əgər siz də daha maraqlı verilişlər, layihələr izləmək istəyirsinizsə, YouTube səhifəsinə daxil olun. Sportinfo altdan xətt az səhifəsinə daxil olub abunə olmağı unutmayın ki, biz də daha maraqlı, daha keyfiyyətli, daha rəngarəng verilişlərlə görüşünüzə gələk. Bəli, ilin son buraxılışını sizə təqdim etdik. Sağ olun, gələn il görüşənədək.